Əmir Mixan kəndində bir parada şahid olduq. Qondarma rejim para keçirdi öz qondarma bayrağı ilə, gerbi ilə və arxasınca da Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Bakıya gəldi, rəsmilərlə görüşdü. Ümumiyyətlə, bu prosesləri necə dəyərləndirirsiniz və sizcə Azərbaycanın Lavrova verdiyi cavablar yetərincə oldu mu? Bilirsiniz, bu məsələdə açığı noyabrın 9-dan keçən müddət ərzində Azərbaycan tərəfinin atmalıq olduğu xüsusi addımlar var idi. O addımların əsas hissəsi Rusiyanın öz üzərinə düşən missiyanı. Yəni, Rusiya burada həmin bəyanatda ona görə imzalayıb ki, o təminatçı tərəfdir. Yəni, hər iki tərəfin iradları, iddiaları olarsa, nə olarsa, bu bəyanatla bağlı, bəyanatın həyata keçirilmə, müddəalarının həyata keçirilməsinə bağlı, Rusiya ondan bağlı aydınlıq gətirməlidir və onu həyata keçirilməsinə təminat verir. Bu baxımdan götürəndə, Rusiya demək olar ki, həmin bəyanat imzalandıqdan sonra yalnız 3 rayondan əsker ermənilərin çıxarılmasından başqa, digər məsələdə hələlik heç bir addım atmıyor. Faktiki olaraq bu istiqamətdə Azərbaycan, Rusiya və Ermənistan başnazirin müavinlərinin birgə komissiyasında hələlik ortada heç bir fəaliyyət yoxdur, heç bir razılaşma yoxdur. Eğer razılaşma olardısa, bundan bağlı hər hansı bir açıqlama verərdilər də, güya ilerliyə doğru addım var. Bilirsiniz ki, həmin üç tərəfli o komissiya, başnazir müavinlərindən ibarət komissiya, mart ayının ikisinə qədər bir yol xəritəsi adlanan xəritəni ortaya qoymalı idi. Orada demək, kommunikasiya xətlərinin nə vaxt açılması, yolların nə vaxt açılması, hansı şəkildə işlənməsi və s. məsələlə bağlı bir yol xəritəsi hazırlayıb, razılaşdırıb, ortaya qoymalı idi. Faktiki biz nə görürük? Görürük ki, deməli, həmin 10 noyabr razılaşmasından sonra 10 yanvar Moskva razılaşması da oldu. Onun davamı kimi və onlarda nəzərdə tutan digər müddəaların hər birindən Ermənistan tədricən geri çəkilir. Rusiya da bu məsələdə təminatçı tərəf kimi yox, elə bil vasitəçi tərəf kimi yenidən. Yəni, Minsk qrupunda nə cür tərəflər razılaşsa, biz ona razıyıq prinsipini. İndi də burada bu bəyanatdan gələn məsələlərdə Rusiya təqribən həmin mövqəyə keçir. Və faktiki olaraq Ermənistan tərəf isə öz üzərinə düşən öhdəliklərin heç birini yerinə yetirmirdi. Yəni, Ermənistan Dağlıq Qarabağdan erməni ordusunu çıxarmalıydı həmin birgə razılaşmaya əsasən. Həmin ərazilərə Türkiyə və Rusiyanın birgə monitorinqi keçirilmədi. Monitorinq keçirilir, keçirilmir. Bunun nəticələri var, yoxdur, bizə bəlli deyil. Bir qısa kontingent türkiyəli zabitlər gəlibdi Qarabağ. Onlar da nə işlə məşğul olan fəaliyyətlər var, heç bir açıqlama yoxdur. Yəni, bu baxımdan götürəndə Rusiya faktiki olaraq bu məsələlərdə ikili üçlü rol oynayır. Nədir bu ikili üçlü rol? Birincisi, özü Dağlıq Qarabağın, məsəl üçün, Arikyanı və digərlərini, ölmüş strukturlarını diriltmək ilə məşğul. Onlara çağırıb hər dəfə Moskvada təlimat verəndən sonra onlar gəlir burada hansısa bir razılaşmalara zidd addımlar atırlar. Bir. İkincisi, Türkiyənin prosesdə iştirakına qarşı Rusiya gəh Fransa ilə, gəh digərlərlə güya Minsk qrupunun təzdən dirçəldilməsi, bu istiqamətdə də hansısa fəaliyyətlərin davam etdirməsindən bağlı da bir açıqlamalar verir. Yəni, bu bir tərəfdən Rusiya elə bil ki, həmin izolyasiya vəziyyətindən, tutaq ki, üç dövlətin vasitəsindən, bir dövlətin vasitəsindən keçməklə, regiona qoşunu yeritməklə müəyyən nəticələrə nail olub. Faktiki olaraq Azərbaycanda Rusiya qoşunları təzdən gəlib yerləşdirib. Sülhməramı adına yerləşdirilsə də onun heç kim sülhməramı olduğunu inanmır, bilir ki, Rusiyanın məramı buraları işğal etməkdir və bunu açıq şəkildə indiki müzakirələrdə, hətta parlament müzakirələrində Rusiya Dumasında bu məsələlərlə bağlı açıq çağırışlar var. Bu həm də Rusiya Azərbaycan bir əzəli müaşi deyilmi yəni? Təbii, Azərbaycan biz bu məsələlərdə mən qayıtıb gələcəm Azərbaycan məsələ. Yəni dediyim ondan ibarət ki, Rusiya burada faktiki olaraq Ermənistan tərəfi həmin razılaşmalardan çəkindirir bir tərəfdən ki, razılaşmalardan getməyin. Yəni özünü burada mövcudluğunu qorumaq üçün sülhməramı nə vaxt lazım olur? Tərəflər bir-birinə razılaşa bilməndə. Əgər razılaşmalara əməl olunarsa, bütün kommunikasiyalar açılarsa, məsəl üçün Naxçıvan koridoru açılarsa, elə deyil mi? Tərəflər bir-birinə dil taparsa, Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul edib, Azərbaycan hər yerdə öz hakimiyyətini qurarsa bu məsələlərdə, faktiki olaraq Rusiya burada ehtiyac yoxdur. Rusiya burada ehtiyacın qalması üçün mütləqlərin qarşısını almalıdır. Bunun qarşısını almanın da yolu nədir? Erməni tərəfi razılaşmaları pozmağa cəhd göstərməkdədir və bununla Rusiya bununla məşğul. Faktiki olaraq digər fəaliyyətləri, məsəl üçün burada onlara sığınacaqlar tikilməsi, ordunun sayının burada artırılması,
burada parad keçirilməsi, yer məsələ də ermənilərə təminat ki, bax biz buradayız, biz burada heç bir şey dəyişmirik, biz sizin təhlükəsində təminat veririk vəsələ, amma yəni Ermənistanda Rusiya əleyhinə olan o, məsəl üçün, o ritorikanı deyək, o ictimai fikri tədricən inkişatmağa yenidən Ermənistana Rusiyanın nə dərəcədə lazım olduğunu əsaslandırmağa çalışırlar. Bax, belə bir boyun aparlar. Və bu axıbın Azərbaycan tərəfinin Rusiyaya təminatçı kimi çox böyük iradları olmadı. Hələ bizim bilirsiniz ki, bu yaxından bəlli oldu ki, İskəndər M raketi Şuşaya atılıbdır və bu raketi də satışı qadağandır. Bu, Rusiyadan mı atılıb, Ermənistandan mı atılıb, nə vaxt verilib, kim verib, niyə verib? Məsələn, Azərbaycan hökuməti aydınlıq istədi, heç Rusiya saymazlığına ona cavab da vermədi. Onda bir başa düşmək var mı ki, Azərbaycan Rusiya müstəmləkəsində də hazırdır? Bilirsiniz mi, Azərbaycan hakimiyyəti çox qəribə bir, bilirsən mi, oyun oynayır ki, bu gün siyasətlər belə. Türkiyə ilə bir millət, iki dövlət konsepsiyasını yanaşır. Rusiyaya yaxınlaşanda bir padişah, iki dövlət konsepsiyasını təqribən yanaşır. Təqribən belə bir şey. Yəni Putinin iradəsinə qarşı, Putinin söylədiklərinə qarşı heç şey çıxış eləmir. Son Lavrovla görüşdə ölkə başçımız Rusiyanı deməli, strateji tərəfdaş, dost və qonşu ölkə adlandı. Bu necə strateji tərəfdaş dildi? Azərbaycanın başına bütün yağan silahların hamısını bu verir, elə deyim, pulsuz parası Ermənistana. Azərbaycan arasında ikinci bir dövlət qurumu ilə bağlı bütün məsələlər bunun üzərində idi, bu şeylər. Bu nədir dost ölkədir ki, 20 yanvar hadisələrini Azərbaycana törədibdir, Xozalı qətliamını törədi və digər məsələlərdir. İndinin özündə də bizim qanımıza susamış 30 minən çox oğul qızımız, indi də 3000-də 33 min oğul qızımız şəhid eləmiş ermənilərin hərbi müttəfiqidir, onların təminatçısıdır, onların arxasında dayanan qüvvədir. Yəni, baxımdan götürəndə Azərbaycan tərəfinin Rusiyaya münasibəti adekvat deyil. Və bu məsələlərdə Azərbaycan hakimiyyəti bir mənalı şəkildə Rusiyanın iradəsinə qarşı çıxış eləmək gücündə deyil. Ona görə Azərbaycanda mütləq bu proseslərin davam eləməsi üçün, Azərbaycanın Dağlıq Qarabağda möhkəmlənməsi üçün, bir də belə faciələrin baş verməməsi üçün ya Türkiyənin burada rolu həddən artırılmalıdır, yəni Türk ordusu gəlib dayanmalıdır burada faktiki olaraq, ya da ki, Azərbaycanda hakimiyyət dəyişməlidir. Bu iki yoldan biri mütləqdir. Deməli, Türk ordusunun burada gəlib yerləşməsinə qarşı Rusiya deyə dirəşdiyinə görə Azərbaycana imkan vermədi. Azərbaycan bir ildən artıqdır ki, Türkiyə ilə hərbi ittifakla bağlı, hərbi siyasi ittifakla bağlı müqaviləni imzalamır. Bilirsiniz, Türkiyə hərbçiləri burada görür ki, hərbi toplanışa gəlirlər, burada təlim məşq prosesində adından gəlmişdir Azərbaycana və bütün dünyanın dövlətləri Azərbaycanla məsələlərlə bağlı bəyanat verəndə əsas ermənilərin də istəklər budur ki, Türkiyənin buradan çıxarılsın. Və Türkiyənin burada olmasını, hüquqi status verən, razılaşma hələ ortada yoxdur. Azərbaycan tərəfə bundan qorxur. Və açığı Rusiyanın siyasi dairələrində, müzakirələrdə də Türkiyənin burada yerləşməməsi üçün ən zəif həlqə Azərbaycan hakimiyyətinə hesab edilir. Bu açıq çıxışlarda hamısında bildirirlər ki, Azərbaycan hakimiyyətinə baskılar etmək lazımdır. Təzyiqlər altında ki, onlar Türkiyə ilə həmin sazişi imzalamasın. Türkiyənin Azərbaycanda hüquqi statusa malik, beynəlxalq standartlara uyğun malik bir qüvvəyə çevrilməsinə imkan verilməz. Biz Azərbaycan xarici siyasətinə baxanda bir şey şahidi oluruq ki, Azərbaycan Gürcüstana pulsuz qaz verir, daha doğrusu güzəşli qaz verir, digər iqtisadi imkanlarını genişləndirir, beynəlxalq layihələrə Gürcüstanda əlavə edir və beynəlxalq təşkilatlarda bir cəmiyyət, məsələn, Güamda və digərlərində təmsil olunurlar. Amma biz baxmayaraq ki, Gürcüstanın rəsmiləri gəldi Azərbaycana səfərdə oldu, Azərbaycan rəsmiləri Gürcüstana səfərdə oldu. Lakin biz Gürcüstana Azərbaycan yanında yox, daha çox Ermənistan yanında görürük. Bildiyiniz kimi Aşbadada erməni diversantlarının qaytarılması bağlı qətnaməyə, layihəyə səs vermişdi Gürcü tərəflər. Azərbaycanın xarici siyasətinin bu qədər zəif olması səbəbi nədir? Bu, mən bayaq deyim, yəni Azərbaycan Rusiya qarşısında bugün bizim əsas tərəf müqavili Ermənistan da olsa, Ermənistan birbaşa Rusiyanın istəklərinə uyğun siyasət yürütmək zorundadır. Ona görə ki, faktiki olaraq Ermənistanın tam iflasının qarşısında Rusiya son anda noyabrın 10-da aldı da. Biz Xankəndinə daxil olsaydı Azərbaycan ordusu, ermənilər faktiki olaraq hakimiyyət təşkilinə və digər şeyləri getmək zorundaydı. Bu problem bir yolla həll olacaq. Rusiya bunun qarşısında aldı və Rusiya hər gün erməni hakimiyyətinin üzərində dominantlıq edir. Azərbaycan xarici siyasətinin dişsizliyi bizim
Rusya karşısında, Azərbaycan hakimiyyətinin konkret ölkə basın, Rusya karşısında tərəfləri qoya bilməz. Məsələn, bayaq dedim ki, Lavrovu bunlar gəlişindən bağlı Rusiyanın dost, strateji, tərəfdaş və qonşu ölkə adlandırır. Yəni, bunun heç olmasa bunları deməkmək olar da, ən az ona görə. Məsələn, müəyyən ən yumşaq şəkildə iradlarını bildirmək olar ki, İskəndəriyyə raketinlə bağlı biz açıqlamaların nəticəsini görmədik, istəyirik bunu məsələn. Bir, biz sizin istəyinizlə ermənilərə qaz verdik, ancaq ermənilər konkret olaraq yolun açılmasından bağlı, minanın xəritələrinin verilməsindən bağlı, qaçqınların bizim oraya məskunlaşmasından bağlı heç bir məsələdə heç bir adım geri çəkilmir. Əksinə, onların daxilində güya hansısa Paşinyandan fərqli bir qüvvə gəlib, Hadrutu da, Şuşanı da, digər əraziləri də yenidən işğaldan azad eləyəcəyi ilə bağlı çıxış edirlər, bunlar ictimai rəyə hesablanmış. Məndən bir erməni ictimai fikri bu məsələdə açığı belə axmaq olsun ki, bu yenicə hələ bu zərbədən sonra o revanşist qüvvələrin tərəfi sunur. Ancaq məsələ ondadır ki, bu revanşist qüvvələrə çörək verən, su verən Rusiyadır. Rusiyanın siyasətidir bu ki, yenidən bu münaqişəni qızışdırmaq üçün mütləq oraya elə qüvvələr gəlməlidir ki, o qüvvələr Azərbaycanla barışmaq imkanında olmasın və Rusiya buna imkan verməz. Bu baxımdan görsün, Azərbaycan siyasətinin dişsizliyi Rusiya qarşısında Azərbaycan hakimiyyətinin rəmzi mənəcəyə diz üstə olmaqla bağlı. Azərbaycan hakimiyyəti bayaq deyirəm ki, bugün ən vacib məsələ Türkiyənin strateji, hərbi strateji tərəfdaşlıqla bağlı, əməkdaşlıqla bağlı, müttəfiqlə bağlı bir sazişin imzalanmaq. Bu məsələni Azərbaycan tərəfi həll eləmir. Əslində, bu məsələ Azərbaycana da lazımdır, Türkiyəyə də lazımdır. Bilirsiniz ki, dünyada Türkiyənin üzərində çox böyük qüvvələr yeriyir. Məsəl üçün, Amerikanın erməni soyqırımı tanımasından bağlı, mən yer gəlmiş bir məsələyə bilməsi bildirmək istəyirəm. Tanımasına bağlı bizim bəzi siyasətçilər deyirlər ki, bu ciddi məsələ deyil, onsuz da Türkiyənin üzərində heç bir təzminat qoyulmur, digər məsələlər yoxdur ona görə. Azərbaycandakı Amerika pərəstlər ictimaiyyəyi aldatmağa çalışır. Qətiyyən belə deyil. Əslində bu məsələ ermənilərin illərlə çalışdığı bir məsələdir, bu baş verir. Əgər qeyri-ciddi bir məsələ isə erməni hakimiyyəti neçə illərdir, niyə çalışır buna və Amerika hakimiyyəti neçə illərdir bu məsələ ilə bağlı Türkiyə necə təzvir edir? Bugün deməli, Amerikanın prezidenti deyə bilər ki, bunun dalında heç bir təzminat iddiası durmur. Sabah fikrində ki, deyə bilər ki, dalında təzminat iddiası durur. Və yaxud o biri başqa bir Bidenlə sonra başqa bir prezident gəlib, o deyə bilər ki, bu məsələlərlə bağlı biz məsələn müəyyən iddialar var. Gördünüz ki, Amerikada prezident seçkilərində əsas məsələlərdən biri Bidenin də Trumpın da əsas bir-birinə münasibətdə ortaya qoyduğu məsələ Türkiyəni dayandırmaqla bağlı idi. Yəni, Türkiyənin Biden irad tutub Trump'a ki, sən onu dayandıra bilər, mən dayandıracaq. Onun da tərkibində məsələlərdən biri əsas bildirmiş ki, Türkiyəyə qarşı müxalifəti gücləndirəcəkdir. Yəni, separatçı qüvvələrdən söhbət gedir. Eynən də Türkiyənin beynəlxalq ictimai fikirdə tədricdən çöktürməyə çalışacaq. Bu, açıq tekstdən demiş adamdır. Bu hakimiyyətə gəlmiş adam. İndi bunun qarşısının alınması üçün, əslində Türkiyənin üzərinə gedən baskılardan biri də Amerikanın Dağlıq Qarabağ problemindən kənarda qoyulması. Eləcə də Siriyada, Liviyada, digər yerlərdə Türkiyənin mövqe sahibinə çevrilməsindən bağlı. İndi bugün Azərbaycan tərəfi Türkiyənin hüquqi mövqelərinin möhkənilməsi üçün, Türkiyənin həqiqətən Azərbaycan çıxışı əldə etməsi üçün, Türkiyənin həqiqətən Orta Asiya ölkələrindən bir kontaktın yaranması üçün Azərbaycanda ona hüquqi status verilməlidir. Azərbaycan bundan hərbi siyasi ittifaq yaratmalıdır ki, bu Türkiyə olan baskıların qarşısı açsın, Türkiyənin gücü, enerjisi, təsirdarı hesabı artdığı görsənsə. Bugün bütün Rusiya müzakirə aparır, Rusiyanın bütün şəxsçiləri, bütün siyasətçiləri ki, biz Türkiyə ilə niyə əməkdaşlıq eləməliyik? Məsələn, Türkiyə ilə Avropa İttifaqı əməkdaşlıq eləmir, Avropa Birliyi əməkdaşlıq eləmək istəyir, onu Türkiyədən çəkinirlər. Türk mədəniyyətindən, Türk gücündən, onlar bilirlər ki, Türkiyə yerləşərsə, Türkiyə ilə hesablaşmaq zorundadır. Türkiyə regionunda, dünyada bir gücə çevirmək. Onun Türkiyənin gücə çevrilməsi üçün Azərbaycanın üzərində bir dənə məsələ düşürəcəm. O bir belə məsələdə indi açıqı türklər bizim arxamızda dayanmasaydı biz ermənilərlə, Rusiyayla bir yerdə qarşı, İranla, üçünlə bir yerdə baş başa gələ bilərdik. Təbii ki, bu bəllidir ki, burada Türkiyənin də rolu, Pakistanın rolu da var. Və bir məsələni burada demək istəyirəm ki, Azərbaycandakı Avropa və Amerikada məskunlaşmış şəxslərin hamısı Türkiyəni görməzdən gəlir. Bu məsələdə ki, Azərbaycan ordusu bir qəhrəmanlıq göstərdi. Razıyam, Azərbaycan ordusu qəhrəmanlıq göstərdi. Həqiqətən döyüşdülər. 3000-dən artıq qardaşımız şəhid oldu və belə görünməmiş xarqələr. Ancaq bunun dalında siyasi təminat olmasaydı, Türkiyənin bu böyük dövlət qarşısında duruş gətirməsi olmasaydı,
o Fransa'ya karşı, Amerika'ya, Rusya'ya karşı siz üçünüz bu problemin həll olunmaması için her şey ettiğiniz fikrinin Erdoğan her gün çıxış eləməsəydi, Türkiye'nin rəhbərləri Azərbaycan münaqişe vaxt her gün burada olmasaydı, bu məsələni həll eləmək olar mı? Olmazdı. Yani burada Türkiye'nin elə bilir ki, bak bu Avropada olan, bizim Amerika'da olan kardeşlerimiz Türkiye'nin rolunu azaltmağa çalışır, Türkiye'nin yaddan çıxartmağa çalışırlar. Yeniden həmin münaqişədə Amerikanı, Avropanı bir tərəf kimi ortaya koymağa çalışırlar. Güya ki, bu məsələdə, əgər onlar da prosesdə qalırsa, biz Ruslardan asıl vəzifədə qalmayacaq. Bizim Rusların əlindən çıxmaq, buna qarşı getmək üçün, onlardan canımızı qutarmaq, yeganə yolu Türkiyə ilə bu məsələlərdə fəaliyyətimizi tam koordinasiya eləməkdir, Türkiyə ordusunun buraya yerləşməsidir. Güya Amerika ya Fransa, Rusiyadan fərqli bizə bu münaqişələri nəsə ortaya qoydu mu? Əksinə. Bizim ərazi bütövlüyündə məsələ BMT-də gündəliyə çıxarında onun hər üçü bir tərəf qalmışdı. Onların hər üçü neçə 28 ildir ki, 29 yıl keçisi var, ATT Minsk qrupunda vasitəçilər və yalandan gəlib get, özləri etiraf edir ki, bu da demək, belə başa düşmək olar ki, Azərbaycan daxili siyasətin olduğu kimi, yəni xarici siyasət də bəlkə gündədir. Azərbaycanın bir dənə problemi var. Azərbaycan asıl dövlətçiliyi ilə bağlı bugünkü qara qorxudan çıxılması üçün Azərbaycan hakimiyyəti Türkiyə ilə hərbi siyasi ittifaq bağlamalıdır. Azərbaycan cəmiyyəti arxain olmalıdır ki, burada. Bu da bizə nə əsas nədir? Həm Azərbaycan hakimiyyətinin Rusiya qarşısından qorxusundan bağlı, həm də Türkiyə ilə hərbi ittifaq bağlamalıdır ki, Türkiyənin burada rolunun yerini atması indiki hegemonluğu Azərbaycan hakimiyyətinin göstərə bilməməsinə bağlı. Bunlar bilir ki, belə ədalətsizlik, belə məsələn sosial həyat, məsələn qazilərə münasibətlə, digər sahələrdəki bespridel Türkiyə burada olarsa, Türkiyə ordusu burada olarsa, Türkiyə cəmiyyətinə bizim çıxış olsa mümkün olmuyor. Ona görə Azərbaycan hakimiyyəti bir tərəfdən özünün, elə bil ki, nə cür deyim, tək başına Azərbaycana istədiyi fironluğu eləməsi baxımından, digər tərəfdən Rusiyaya qarşı da qorxduğuna görə bu zərur bir dənə addım atmır. Azərbaycan bugünkü bu səhv 18-20-ci illərdə oldu. Həmin vaxtda Türkiyə dəfələrlə təklif edib ki, Azərbaycan hansı şəkildə vahid dövlətdə birləşmək mi, konfederativ şəkildə olmaq mı və ya digər məsələlə bağlı Azərbaycanla bir razılaşma olsun. Həmin dövrdə də Avropalılar, Amerikalılar, digər qərb ölkələr Azərbaycanı bu məsələdə geri çəkməyə, bunu güya ki, Azərbaycan suveren bir ölkədir, suverenliyin dadını bu millət görməlidir və s. digər məsələlə bağlı geri çəkir. Avropanın fikrinin özündə bütövləşmə gedir. Vahid valyutaya keçiblər, vahid iqtisadi zona elan edilir, vahid ordu məsələsi, NATO təminat məsələsi. Bizə gələndə isə bu məsələlərdə onlar həmişə Türkiyə ilə bizim yaxınlaşmalarımızda güya ayrı-ayrı müstəqil dövlətçilik şüurundan çıxışır. Bəla ondadır ki, Azərbaycanda əksər müxalifət deyilən qüvvələr də bu məsələdə həmin qərb ölkənin asılı olduqlarına görə onların siyasətini yürütməyə, Türkiyəyi görməzdən, Türkiyənin bu prosesdəki yerini, rolunu qiymətləndirməməkdən gəldi. Azərbaycanın problemi budur bugün. Bugün Azərbaycanın problemi əslində indiki hakimiyyət. Bu hakimiyyət Azərbaycanın maraqlarına uyğun olan addımları atmaq ya qorxusundan, ya tək başına istismar eləməsindən olaraq atmır. Mən hesab eləmirəm ki, onlar bunu nə cür deyim, görmürlər bu təhlükəni. Ancaq bu təhlükəni hələ dözürlər. Hələ ki, məsələn, görürsün, hadisələr gərginləşən kimi erməni, rus, fars üçlüyüsü üzərimizə gələn kimi dərhal Türkiyə ilə bir millət ki, qardaş söhbətlərinin əvvəl-axıra bitmir Azərbaycan hakimiyyəti günündə Türkiyədə olur, nəyə alınmı? Hala fikir verirsə, bir ildən çox da Azərbaycan hakimiyyəti hələ Türkiyəyə getmir. Niyə? Ona görə ki, bu məsələ ilə bağlı keçən ilin avqustundan Türkiyə bildirib ki, bu məsələ ilə bağlı birgə müqavilə imzalanmalıdır.